Damet Salmanoğlu. Su Qovşanı. Ana yurdumuzun gözəl guşəsi. Qədim ana yurdum, Su Qovşanım. Ona heyran olur hər onu görən. Gözəl guşəsidir Azərbaycanın. Daha əsir deyil, indi özgürdür. Gülləri çiçəyi xarı bülbüldür. Dağların qoynunda nazlı gəlindir. Dağlar gözəlidir Su Qovşanın. Suları dağlardan süzülüb gəlir. Suyundan içirsən bal dadı verir. Dadından doymursan cana məlhəmdir. Çayların qovşağı Su Qovşanın. Belə mənzərədən göz almaq olmur. Hər yanı cənnətdir, gülləri solmur. Tamaşa edirsən, ruhun da doymur. Ruhumun məlhəmi Su Qovşanın.